Göyçə Aşıq Mühitinin təşəkkül mərhələsinin ustadı Miskin Abdal mahiyyəti təzahüründən qat-qat ucada dayanan, özündən böyük, dünyası özünə sığan, amma bu dünyaya sığmayan evliyalar evliyası olmuşdur. Şiirlərinin təhlilindən müəyyən olunur ki, o geniş dünya görüşlü, paç, sadə, nəcib təbiyyətli, xeyrxax, müqəddəs əməl və amallara tapınan, zəngin daxili mənəvi dünyası olan insan olmuşdur. Yaşadığı dünyanı təzadlarla dolu görən, ziddiyyətlər, fəlakətlər məngənəsində çatlayan, dünyasında gördüyü əksikliklər, yaşadığı saray həyatındakı çəkişmələr, ölkə daxilində baş verən etnik və dini məzhəb qarşı durmaları, xüsusilə saldıran döyüşündə bir kökdən olan iki millətin bir-birinin qanını tökməsi, türk və əcəmin bir-birinə yağı kəsilməsi hallarının saf qəlbli təriqət şairini daxilən parçalandığı, əzab çəkdiyi aşkardır. O, məni rədifli divanında yazır. Türk əcəmə, əcəm türkə zülm eyləsə günahdır. Hər ikisi bir kökdəndir, yaradan da Allahdır. Öz elinə düşmən kəsin axır günü kitahdır. Qədir Mövlam, uzaq eylə, bayquşlardan sardam məni. Şeirlərinin məzmununda sufi şairi fikir və düşüncələri, narahatlıqları aldığı dərs sufi ömrünün məqamlarını, mərtəbələrini əks etdirir. Allahın nurunun öz üzündə təcəlləşdirən, duyduğu böyük məmnunluq hissini ifadə edir. Onun şeirlərindəki vətən məhəbbəti, qürbət hissi, doğma yurduna, onun sünkar təbiətinə bağlılığı, el-oba yanğısı, göyçənin yaylaqları, obaları, oylaqları, harada olmasından asılı olmayaraq göyçəsinə, əbədi bağlılığı da əsas mövzulardan biridir. Abdal paç bəndədir, yoxdur günahı. Doğma göyçəsində çəkməsin ahı. Miskin Abdal hanı zərdən libasın, İnsan olan unudar obasın. Yada salıb ulu-ulu babasın, Axır günü göyçəsinə dönərmi? Doğmaları bu torpağa yad olmaz, Qəriblərin dəhanında dad olmaz, Qürbət evdə miskin abdal şad olmaz, Gözlərində kədər yaşı dolanar. Mayasıdır haqdan halal, Hər kəlməsi sirli sual, Qürbət evdən miskin abdal bir gün olar, elə dönər. Onun dağlar qoşması özündən sonra bütün dağlar mövzusunda yazılmış şeirlərin zirvəsində dayanmaqla həmin sənətkarların yaradıcılığına birbaşa təsir göstərmişdir. Məğribdən məşriqə səhv çəkib durub, Qürbətdən çəkilib baş-başa dağlar, İtayət boynuna həmail vurub, Misli pəsənc, xotkar, xan, paşa dağlar. Miskin Abdal Aşıq Ələsgərdən neçə əsr əvvəl bir şeirində deyirdi, Can desən, can deyər, çor söyləsən, çor.
Ses alar, ses verer, cuşu dağların. Böyük sənətkarın başının çəkdiyi müsibətlər, yaşadığı faciələr, dağlarda borana tuş olan iki əziz övladı Əli və Həsənin vaxtsız itkisinin doğurduğu əzablarla yanaşı, böyük hörmət və məhəbbət bəslədiyi, ehtiram göstərdiyi, himayəsinə sığındığı Şah İsmailin çaldıran məğlubiyyətindən sonra Günəşin olması, gənc yaşlarında dünyasını dəyişməsi, Miskil Abdal'ın həyatını yenidən sarsıtmışdı. İqlimin şahı idi Həzrət Süleyman, ədalətə pənah idi Nuşirəvan, Şıx oğlu İsmail o cənnət məkan, düşməz elə bu yadigar da getdi. Yoxdur daha şahənşahım, ərşə bülənd oldu ahım, adım, şanım, qibləgahım, haqq çağıran səsim getdi.